Bax bu duaları eləyək. Kim istəsə, istəməyən özü bilər. Heç kəslə bizim ancaq istəyən, arzulayan adamlara deyirik. Deyək ki, ilahi, bütün boynuma düşən işləri görməyə məni müvəffəq elə. Qəbul edək. Ondan sonra deyək, gedək biraz da yuxarı. Deyək ki, ilahi, günahların hamısını tərk eləməyə məni müvəffəq elə. İstəyirsinizsə biraz da yuxarı gedək. Deyək ki, ilahi, məkruhların hamısını tərk eləməyə mənə qismət et. Ay yox, yox, deyən sən Allah. Demə burada deyən. Demə deyən və o məkruh günahı tərk eləməklə heç nə itirməyəcəksən. Nəsə əlindən çıxmır, sən. Şeytan nəsə bir xəbər var, təlqi, yox, yox, filan şey. Heç nə çıxmır əlindən. Sən qazanırsan. Dünya və axirətdə qazanırsan.